Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Azərbaycanın muğam ifaçısı Əhməd Cəbrayılov vəfat edib. Bu barədə mərhumun yaxınları sosial şəbəkə hesablarında məlumat veriblər. Qeyd edək ki, Əhməd Cəbrayılov ilk musiqi təhsilini Ağdamda Şahmalı Kürdoğlundan alıb. O, 90-cı illərin Qarabağ müharibəsində iştirak edərək yaralanıb. Daha sonra Moskvaya köçüb və orada yaşayıb. Allah rəhmət eləsin. Amin, amin, amin.